robde, što je lov treši da nikama ne piši. O sonsuz istedat sahibiydi. Klasik operalardaki romanslar ve aryalardan tutmuş estrada musikisine dek her birini mühteşem ifa edirdi. Sesiyle dünyanı fethedən Müslüm Magomayev milyonlar tərəfindən sevilirdi və bugün də sevilir. Qüsursuz, sirlərlə dolu ifalarındakı hər bir söz, hər bir notda ruh, möcüzə, sevgi, məhəbbət vardı. Elə adı da, soyadı da, özü kimi sirli idi. Məşhur bəstəkar və dirijor Müslüm Magomayevin nəvəsi olan Müslüm Bakıda, Xəzər dənizinin sahilində 1942-ci ilin avqustun 17-sində dünyaya gəlib. Onun uşaqlıq həyatı elə gətirir ki, valideynlərindən ayrı düşür və əmisi Cəlaləddin Magomayevin ailəsində böyüyür. Müslümün musiqiyə bağlılığı əmisinin evində hər gecə dinlədiyi Caruso, Cinarufo, Battistini kimi klassiklərin vokal əsərləri ilə başlayır. 14 yaşında Müslüm artıq açılan səsini Xəzərin sahilində dalğaların səsi fonunda məşq etdirirdi. Sonradan heç kimin ağlına belə gəlməzdi ki, sevilən Bremen musiqiçiləri cizgi filmində eyni vaxtda Trubadur, Qaraçı və Xəfiyyə obrazlarını müxtəlif səslərlə məhz Magomayev oxuyacaq. ...1963-cü ilin martın 26-sında Moskvada keçirilən Azərbaycan mədəniyyəti və dekadasında çıxış edənlər sırasına Müslüm də qatılır. Gənc ifaçı Faustdan Mefistofilin parçasını və Koroğlu operasından Həsən xanın aryasını, Buhenvaldın harayını və Figaro'nun kavantinosunu ifa edir. Həmin vaxt zalda əyləşən Sirri Mədəniyyət Naziri Yekaterina Furtseva dayanmadan yeni parlayan gənci alqışlayırdı. Məhz Kreml sarayındakı bu çıxışdan sonra Müslüm Magomayev şöhrət qazanmağa başlayır və sonradan bütün dünyanı fəth edir. Onun ən böyük arzularından biri İtaliyada təhsil almağıdır. Nəhayət, həmin gün yetişir və gənc Müslüm Azərbaycan Opera və Balet Teatrı tərəfindən La Scala Teatrına təcrübə toplamağa göndərilir. Hələ uşaqlıqdan Mattia Battistini, Enrico Caruso, Mario del Monaco, Tina Ruffa kimi İtalyan klassiklərinin qram plastinkaları ilə maraqlanan, onlardan qiyabi olaraq vokal dərsləri alan Müslümün gənclik xəyalları gerçəkləşir və ona Cinaro Baro, Enrico Piazza kimi canlı karifeylərdən dərs almaq nəsib olur. Beləliklə, çox keçmədən Müslüm Bakıya əsl Figaro kimi qayıdır. Müslüm Magomayev hər tərəfli böyük sənətkar idi. Onun digər peşəkarlıq qabiliyyəti 1980-ci ildə rejissor Eldar Quliyevin yaratdığı Nizami filmində oldu. Dərin məzmunlu Nizami obrazını Müslüm böyük məharətlə ifa etdi. Müslüm öz bacarığını bəstəkarlıq sayəsində də müvəffəqiyyətlə sınayır. Bəstələdiyi mahnıları sırasında Ey Əziz Anam Azərbaycan öz layiqli yerini tutur. O, konsertlərinin əvvəlində və sonunda bu mahnını qüvvətli səs və qürur hissi ilə ifa edirdi. Ömrümün mənasısan, qardaşlıq dünyasısan, anamın anasısan Azərbaycan. Müslüm Magomayev özü istədiyi kimi və elə özünün də istədiyi vaxt səhnə ilə vidalaşır. 2008-ci ilin oktyabrın 25-də isə o nəinki səhnə ilə, həmçinin həyatla da vidalaşır. Prezident İlham Əliyevin göstərişi ilə dahi sənətkarın nəşi Moskvadan Bakıya gətirilir və Fəxri Xiyabanda dəfn olunur. Ölümündən öncə yazdığı Əlvida Bakı mahnısında Müslüm, uşaqlığının, gəncliyinin, ümumiyyətlə həyatının keçdiyi doğma Bakıya olan sevgisini, onunla fəxr etdiyini bir daha əks etdirir. Biz də hər zaman onunla fəxr edəcəyik. Çünki Müslüm Magomayev demək, həm də Azərbaycan deməkdir. Azərbaycanın səsi deməkdir. Deməli ki, həm də elə Azərbaycan idi. Çustuyu silni, prostoye slovo, drug.